Gəl dedim, köksümə yaralı düşdü. Əl açdım, əllərim aralı düşdü. Ona bu ağ dünya qaralı düşdü. Bir sevda ağlayır içimdə mənim. Qədri bilinmədi, ömrü quruldu. Həsrət boyun büktü, hicran yoruldu. O hər gün incidi, hər gün vuruldu. Bir sevda ağlayır içimdə mənim. Min gül solduranlar, min gül dərdilər. Yüngül çiçəkləri, yüngül dərdilər. Mən ürək açanda baxıb gördülər. Bir sevda ağlayır içimdə mənim. Dünənki bükülü xatirəsinə vurğundur. Bu günün xatirəsinə bükülüb, qısılıb mürgülü xatirəsinə. Bir sevda ağlayır içimdə mənim. Bacara bilmədim özüm özümlə, dil tapa bilmədim işim sözümlə, mənim fəryadımla, mənim gözümlə. Bir sevda ağlayır içimdə mənim. Mənəm daş daşıyam o məhəbbətə, itmiş qaş daşıyam o məhəbbətə, mən özüm baş daşıyam o məhəbbətə. Bir sevda ağlayır içimdə mənim. Gec oldum qədrini mən biləndə də, sevinci yaşayıb qəm böləndə də, üzümə baxmayıb mən güləndə də. Bir sevda ağlayır içimdə mənim. Üzümə baxmayıb mən güləndə də, bir sevda ağlayır içimdə mənim. Bir sevda ağlayır içimdə mənim.